Selam Qurban Bey, İnşallah iyisinizdir. Ad gününüzü mübarek olsun. Ad gününüzü kutluyorum. Allah bundan sonra kalan ömürlerinize sağlıklı, mutlu, huzurlu ailenizle birlikte Azerbaycan topraklarında, Türk topraklarında yaşamanızı diliyorum. Allah'a emanet olunuz. Allah sizi korusun. Türkiye'den Mehmet İnankır. Öz işığı, nuru ilə ürəkləri isidən nur ocağımızın dəyərlilərinin hər birini salamlayıram. Hər vaxtınız xeyir olsun. Bugün nur ocağımızın dəyərlilərindən Qurban müəllimin dünyaya gəlişi günüdür. Qurban müəllimi ürəkdən təbrik edirəm. Ona ən şirin nemət olan can sağlığı, uzun və xoşbəxt ömür diləyirəm. Əzizlərinizlə, doğmalarınızla hər zaman gözəl günlər yaşayasınız. Hörmətli Qurban müəllim, mən sizə yaradıcılığınızda və həyatda böyük uğurlar arzulayıram. Bütün arzu və diləklərinizə yetməkdə Allah sizə yardımçı olsun. Bir daha təbrik edirəm və gözəl günlər arzulayıram. Xoşbəxt yaşayın. Salam, hər vaxtınız xeyir olsun, dəyərli dostlar, əziz həmkarlar. Mən də öz növbəmdə Qurban müəllimi ad günü münasibəti ilə ürəkdən təbrik edirəm. Can sağlığı, uzun ömür, ailə səadəti və xoş güzəran arzulayıram. İnşallah bütün yolları açıq olsun, hər işi uğurlu olsun inşallah. Xoş gördük Qurban müəllim. Sizi ad günü münasibətilə təbrik edirəm. Sizdən uzaq Sibirdə can sağlığı arzulayıram. Tezliklə vətənimizdə yazıb yaradasınız. Şiirlərinizin səsi ən uca kürsülərdə gəlsin. Sizə həyatda can sağlığı, mənalı günlər arzulayıram. 100 yaşayın. Hörmətlə Yusif Namazoğlu. Salam, gününüz xeyir olsun. Mən də Qurban bəyin ad gününü təbrik edirəm. Ona həyatda can sağlığı, ən şirin nemət olan can sağlığı, uzun ömür, nəvə, nəticə, köçkə, sevinci, bol-bol uğurlar arzulayıram. Arzum budur ki, heç vaxt həyatda göz yaşlarına, kədərdən göz yaşları süzülməsin, sevincdən süzülsün həmişə göz yaşları. Həyatda nə arzusu var, ona da çatsın. Mən demirəm 100 il, 150 il yaşasın. Allah verən ömrü mənalı yaşasın ki, özündən sonra belə ətrafındakılar ona ehtiyacı olsun. Ətrafındakıların da ona ehtiyacı olsun. Hamı onu belə də həmişə yad eləyəndə də şən, fərəhlə yad eləsin. Könül açıqlığını yad eləsin. Allah xoşbəxt eləsin, heç vaxt eləyim, necə eləyim deməsin. Təbrik eləyirəm.